الله أكبر الله أكبر. Cəhalətə, xurafətə son. Belə şeyləri görəndə bilmirsən güləsən, yoxsa ağlayasan. Bu daş müqəddəs ətrafında bitən otlar şəfa verən bitkilərdir. Heyvanlar bu otlardan yiyəndə, sahibləri bura nəzir verəndə heyvanlar xəstəlik tapmır. Gülünc olsa da Ağdaşın Şıxlı kənd ərazisində olan bu yer sakinlərin inanc yerinə çevrilib və mal piri adlanır. Ona görə də bura əsasən heyvanlar gətirilir. Güya pirə gətirilən heyvanlar daha xəstəlik tapmayacaq. İri boynuzlu, xırda boynuzlu malqara gətirilir. Gətirilir. Həmi otundan yiyir, həmi suyundan içir, Quranda ziyarət edilib şeydir, şəfa tapılır. Əsas dava xəstəliyinə xeyri var bu pirin. Necə oldu, yəni o bura gətirib ziyarət edilən sonra onun fərqləri sağaldı yoxsa? Xəstəlik düşməmişdən qabaq gətiririk. Onda xəstəlik düşmür. Kəndlilər xəstə heyvanlar üçün baytara müraciət etməyə əvəzinə mal pirinə üz tuturlar. Əvvəlcədən biz niyyət edirik, gətiririk bura və şəfa olur da mallar xəstələnmir, belə deyim də. Yəni baytara kimi ehtiyac olmur, deyil mi? Hə, da o qədər yox. Kənd ətrafı ərazidə olan mal pir kimi adlanan ziyarətgaha həddindən artıq gələn insanlar çox olduğuna görə kənd sakinləri bir araya gələrək burada gördüyünüz kimi ziyarətgahın ətrafında bu cür tikililər tikiblər ki, ziyarətə gələnlər burada istirahət edərək geri dönsünlər. İnsanların inanaraq gəldiyi və heyvanlarının şəfa tapacağına inandığı mal pirinin qəribə tarixçəsi var. Mal otaran kimsə burdan qeyb olubdu. Qeyb olub, o zamanlardan bura mal piri kimi, pir kimi olub. Hətta burada pir keçi kəndi var, o, bu pirin adından götürülüb, burdan götürülüb da adı da. Bu vaxt bura mal gətirilib. Bəli, o vaxt bu vaxt mal gətiriblər, mallar xəstəliklər, daba xəstəliyi, qara yara, nə müəyyən xəstəliklər olub, niyyət eləyiblər, mal gətiriblər bura, qurban kəsiblər burada, eləyiblər, şəfa tapıbdır. Bir çoban etdiyinə görə mal piri adı verilmiş bu yerin məqsədini anlamaq üçün az düşünmək kifayət, ancaq cəhalət imkan versə. Ağdaş piri deyirlər, bax bu ağdaşlara görə. Kimin ki uşağı olmadığı, bir mıx tapır, gətirir bu ağdaşa vurur. Əgər mıxı düz getdi, uşağı olacaq. Əqri getdi, olmayacaq. Bax, bu pirin gücü həmin o mıxın daşa girməsindədir. Allah Taala bu insanlara elə şəfa verən bir güc vermişdi ki, hər bir insanın düşüncəsində belə bir şey var idi. Mən o evi ziyarət eləsəm, əgər Mir Mövsüm ağa əlini mən başıma sürtsə, sığallasa, hətta müharibə getsəm belə sağ qayıdacaq. Bunun əlində də çox qəribə bir qeyri-adi qüvvə olub. Bu əl nəyə dəyirmişsə xəstə, onu sağaldırmış. Yəni, o qədər bu insanda fövqəl təbii qüvvə olub ki, Allah öz dərgahından buna elə bir qüvvə, elə bir qabiliyyət verib ki, o, ona müraciət olunan hər bir şeyə əlini vuranda və yaxud dua oxuyanda, axşamaca onun ağzı virdi zəban olub. Yəni, duo xeyb oldu. İki versiya var bu güdə, atam həmişə onu danışardı. Bir versiya hələ doğulub, onun sümükləri yumşaq olub, kalsi çatmırdı bədənində. İkinci versiya ilə onun göbəyini kəsəndə infeksiya salıblar. Və yaşlıqca, yaşa dolaqca onun sümükləri yumşaqlaşırdı, dili danışmırdı, pis danışırdı. Bir dənə onun bacısı onu yaxşı başa düşürdü. Ona görə də ağa nə oxuyub, nə Quran-Kərimi bilirdi, nə də namaz qılırdı. Nə Quran-Kərimi bilirdi, nə də namaz qılırdı. Nə Quran-Kərimi bilirdi, nə də namaz qılırdı. Ağa böyük bir möcüzəli bir insan olub, onu hamı bilir. Gecə saat 2-də də qapı döyülüb, qapını açıblar, görüblər, xəstə bir gəlin, üstü başı cır-cındır halda. Gəlib ağanın ziyarətinə neçə nəfər adamla. Ağa deyib, mənim yanımda bu gəlini bir 10-15 dəqiqə yatırtmaq lazımdır. İslamdan əvvəl
Biz yəqin butpərəst olmuşuq. Çox güman ki, bizim elə rayon yoxdur ki, elə kənd yoxdur ki, orada 3-4 dənə seyid əmələ gəlməsin. Hə. A kişi, bu seyid hardan çıxdı? Bu Mir Mövsüm ağa çox populyardır Bakı əhalisi arasında, ziyarətdə olur. Sizin ümumiyyətlə Mir Mövsüm ağanın bir tarixi şəxsiyyət kimi, bir məlumatınız var ondan, bir həkim kimi? Mir Mövsüm ağa, mən sizə deyim, deyirlər ki, ağır seyid olub. Hətta belə güman edirlər ki, güya Sovetlər Birliyində Mir Cəfər Bağırov ona maşın göndərib ki, onu oradan köçürsün başqa yerə. Heç maşın xoda düşməyib. Bu ola bilər. Bu, mən sizə deyim, Hitlerə 40-dan çox dəfə suiqəst alınmıyor. Heç biri alınmıyor. Onda biz Hitlerə, Hitlerdə, ayıbdır bunlar. Gülməli şeylərdir bunlar. Bizim insanlar hələ başa düşmürlər bunları. Bütün mülkün tək sahibi olan, bütün xeyir əlində olan, bütün şərdən tək qoruyan, öldürən, dirildən, həyat verən, nemətləndirən, ruziləndirən, heç bir şəriki olmayan və hər şeyi tək özü idarə edən Allah, Allah ibadətdə və duada da heç bir şeyi ona şərik qoşmayaraq, yalnız ona üst tutmağı, onu çağırmağı, onu təkləşdirməyi Quranda bizə əmr etmişdir. Həmçinin o bildirmişdir ki, o, dua edənlərin duasına cavab verir. Allahı qoyub, aciz bütləri çağıranların halı necə də pisdir. O, gecəni gündüzə, gündüzü də gecəyə qatır. O, günəşi və ayı ram etmişdir. Onların hər biri müəyyən olunmuş vaxta dək hərəkət edir. Bu, sizin Rəbbiniz olan Allahdır. Allahdır. Mülk onundur. Onundur. Sizin ondan başqa yalvardıqlarınız xurma çəyirdəyinin pərdəsinə belə sahib deyillər. Əgər siz onları çağırsanız, onlar sizin duanızı eşitməzlər. Eşitməzlər. Eşitsələr də cavab verə bilməzlər. Özləri də qiyamət günü sizin onlara ibadət etdiyinizi danacaqlar. Heç kəs hər şeydən xəbərdar olan Allah kimi sənə xəbər verə bilməz. Ey insanlar, ey insanlar, siz Allaha möhtaçsınız. Allah isə zəngindir, tərifə layiqdir. De ki, Allahdan başqa məbud saydıqlarınızı çağırın. Onlar nə göylərdə, nə də yerdə zərrə qədərcə olan bir şeyə də sahib deyillər. Onların göylərin və yerin yaradılışında heç bir şərikliyi yoxdur və onlardan Allaha yardımçı olanı da yoxdur. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Qullarım səndən mənim barəmdə soruşsalar, mən onlara yaxınam. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Qoy onlar da mənim çağırışımı qəbul edib, mənə iman gətirsinlər ki, doğru yola yönələ bilsinlər. Darda qalan kimsə, yalvardığı zaman ona cavab verən, şəri sovuşduran və sizi yer üzünün varisləri edən kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Siz necə də az düşünürsünüz?